Abşeron 1 yaşayış kompleksindeyik. Qanuni 3 otaqlı kubçalı mənzil təqdim edəcəm sizlər üçün. Mənzilimiz əşyalı şəkildə satılır. Çəkilişə başladıq qonaq otağından. Kifayət qədər geniş ölçüdə qonaq otağı var. Əşyalardan yalnız elektrik avadanlıqları istisna olmaq şərti ilə satılır. Yəni elektrik avadanlıqlarının sahibi götürəcək. Qanuni 3 otaqdır. 76 kvadrat metrdən ibarətdir, kubçalıdır. İpoteka kreditlə satılmır, yalnız nəqd şəkildə satılır. Burada yerləşir mətbəx hissəsi, mətbəxdən eyvana çıxış var. Eyvanda quraşdırılıb kombi radiatorlar, qaz sayğacı. Gördüyümüz kimi gözəl bir mətbəx hissəsi var. Qonaq otağı mətbəx və keçirik digər otaqlara. Tanış olaq. Bura mənzilimizin giriş qapısıdır. Sanitar qovşaqları ayrı-ayrılıqdadır. Bina 12 mərtəbədən ibarətdir. Mənzil yerləşir 9-cu mərtəbədə. Burada yerləşir 1-ci yataq otağı. Qeyd etdiyim kimi avadanlıqlar hər biri qiymətə daxildir. Yalnız elektrik avadanlıqlar çıxmaq şərti ilə. Burada isə yerləşir mənzilimizin hamam otağı. Təbii ki, kerama granit olan hissələr hər biri isti döşəmədir. Mənzildə istilik sistemi, kombi sistem çəkilib və kombi radiatorlar quraşdırılıb. Satış qiyməti 125 min manatdır. Real alıcıya qiymətdə yəqin ki, ev sahibi müəyyən qədər endirim edəcək. Bu isə ikinci yataq otağıdır. Ümumilikdə 3 otaq 77 kvadrat metrdən ibarət kubçalı mənzil təqdim etdim sizlər üçün. Xırdalan şəhərində Kristal Abşeron 1 yaşayış kompleksində. Bugünə bu qədər, növbəti çəkilişdə görüşənədək.